Qusar rayon idman idarəsinin rəisi Emil Əmrəliyev və Şahdağ futbol klubunun baş məşqçisi Kamran Əlibabəyevin təşkilatçılığı ilə keçirilən turnirdə təşkilatçısı Ramil Kərimov və baş məşqçisi Nadim Alxanov olan Qusar rayon Günüzqala kənd komandası ilə Qusar City komandası arasında final oyunu keçirilib. Azərbaycan bayrağı formasında olan geyimdə meydana çıxan Günüzqala komandası bununla daha bir ilkə imza atmış oldu. Qarşılaşma 1-1 hesabı ilə sona çatsa da penallaşmada yüksək nəticə göstərən Günüzqala komandası turnirin qalibi olub. Qalibiyyəti qeyd etdikdən sonra onlar uğurlarını Azərbaycan bayrağı formasında çıxış etdikləri şəhidlərin məzarını ziyarət ediblər. Daha sonra baş məşqçi Nadim Alxanov, təşkilatçı Ramil Kərimov və Günüzqala kənd bələdiyyəsi sədri Mübail Nail kanalımıza müsahibə verib. Onlar bu qələbənin təmsil olunduğu Günüzqala kəndinin şəhidlərinin xatirəsi üçün qazandıqlarını bildiriblər. Günüzqala kənd Azərbaycan bayrağı formasını giyinərək bizim şəhidləri, kəndin şəhidlərimizin adına bu çempionluğu ruhuna bağışlamaq qərara gəldik. Əyunun əvvəlindən ki, çempion olmaq idi məqsədimiz. Və buna da biz nail olduq. Çünki bizim bir məqsədimiz var idi ki, kəndimizdən 2 dənə şəhid vermişdik və çempion olub və bizim bacardığımız, uşaqların, idmançıların bacardığı o idi ki, bu kəndin, şəhidlərin adına bu çempionluğun onların ruhuna bağışlamaq. Və Azərbaycanda ilk dəfə olaraq Günüzqala komanda Azərbaycan bayrağı altında forma geyinərək çıxdı, bunu da elədi. Bu komandanın təşkilatında böyük fəal rol oynayan, təşkilatçılığı eləyən Ramil Kərimov buradadır, sağ olsunlar. Biz bu yarışı qalib gələrək bu şəhidlərə baxış edirik ki, biz çempion olmuşuq. Sağ olsunlar idmançılar öz bacarıqlarını göstərərək çempion olma. Babay Nail Möminoğlu, Sarın Günüzqala kənd bələdiyyəsinin sədriyəm. Xoş gəlmişsiniz bizim kəndinə. Bugünləri bizim kəndin çempionu olub və hal-hazırda bu çempionu qeyd edirik. O cümlədən bizim kənddə vətən müharibəsində iştirak edilmiş 25 nəfər var. Onlardan şəhidlərimiz var ki, nəfər Şahbazov, Sərvan Əli Məhəmmədoğlu, Salmanov, Razik Tilmanoğlu. Allah onlara rəhmət eləsin. Çempionluğu təbrik edirəm. Kənddə digər bir ki, problemlərlə rastlaşdı. Kənd sakinləri bildirdilər ki, bizim su problemimiz var və illər də bu problemdən əziyyət çəkirik. Və bələdiyyə sədrisi olduğu üçün bu sualı sizə də ünvanlamaq istəyirdi ki, bu barədə hansı işlər görürsünüz? Ümumiyyətən vəziyyət nə yerdədir? İndi bu o barədə də məlumat vermək istərdim ki, hal-hazırda dağ ərazisində o təzə arxaların çəkilməsi ilə əlaqədar orada işlər gedir. Allah qoysa da su olacaq. Havada yəni qlobal suların qıtlığı var. İndi çalışırıq biz də bu kəndə su gəlsin.
elimizden ne gelirse onu əsirgəmirik. Birinci, siz Kanal 13 nümayəndə olarak çok sağ olun ki geldiniz. Bizim güzel bir qələbə günümüzü nümayiş edirsiniz ve ictimailəşdirirsiniz. Büyük minnətdarlıq bildiririk. Həm kənd Asaqqallar adından, kənd cəmatının adından sizə büyük təşəkkür bildiririk. Var olasınız ki, gəldiniz. İkincisi ki, bizə yaraşan oydu ki, Azərbaycan bayrağı altında çempionluq. Və bu çempionluğu da bizim kəndin uşaqları canla, başla döyüşərək, futbolda göstərərək çempion olduq. Və ona görə də bu çempionluğu biz şəhidlərin adına bu gördüyünüz lövhədə olan Sərvan Şahbazov, Salmanov Razikin adına biz bəxş eləməyə qərar verdik cavanlar. Və inşallah biz bu çempionluqları çox olub bizim kəndlərdə, yəni çox çempion olmuşuq. Əsasən də qısa konkret demək istədiyimiz odur ki, bu kənd cəmant, yəni burada olmaq, əsasən də sizin burada olmaq təsadüf deyil. Bu həm də Azərbaycançılığı, Azərbaycan dövlətçiliyi, Azərbaycan dövlətçiliyinin uğrunda döyüşmüş şəhidlərə görə hər kəs buradadılar. Hər bir kəsə çox sağ olun. Balit elədiyiniz üçün var olun. Çox sağ olun, təşəkkür edirik. Sağ olun. Sağ olun.